Bugündən etibarən Azərbaycan xalqı sərhədə 20 kilometr qalıbdır. Bizi Azərbaycana buraxmırlar. Üzü bir aydan çoxdur buradayıq. Burdakı cəmaət yığılıbdır ki, azlıq elan eləsinlər. Azlığa qoşulduq ki, biz Azərbaycana getmək istəyirik. Əgər bizi Azərbaycana aparsalar, keçəcək. Keçməsə elə burada acısız burada oturacaq. Hər şeydən imtina eləmişik yeməkdən. Gələn yeməkləri də qəbul eləmirik. Gözləyəcək belə acısız, görək havaya kimi bizi burada saxlayacaqlar.